Peyğəmbərin sözüdür. Əlinin anasına deyir. Deyir, icəli məhdəhu bi qurbi firaşı. Mənim yerim haradadır, harada yatacağım? Onun beşiğini getir mənim yanımdasın. Məndən uzaq qalmasın. Və kanə yəli əksərə tərbiyyəti. Çünki o, Peyğəmbərin tərbiyəsi ilə böyüməlidir. Və kanə yutəhhir əliyyən fi vəxti qusli. Hətta özü yurdu əlini. O vaxtı ki lazım olurdu əlinin yusunlar təmizləsinlər, Peyğəmbər özü dururdu, bu işlə məşğul olurdu. Və yuhərrik məhdəhu ində növmi, yatanda da beşikdə Peyğəmbər özü beşiki tərpədirdi. Bu əlinin xüsusiyyəti. Dedi, ya Əli, bu xüsusiyyət səndədir, məndə yoxdur. Səni Peyğəmbər tərbiyə etdi. Amma məni Peyğəmbər tərbiyə etmədi. Bir cümlə. Fatimə binti Əsəd deyir, Kəbənin içinə daxil oldu. Uşaq dünyaya gəldi. Xanımlar cənnətdən gəldilər. Mənə kömək elədilər. Parça gətirdilər. Su gətirdilər. Yudular, təmizlədilər. Bühdülər parçaya. 3 gün qalıb Kəbənin içində. 3 gündən sonra deyir, onlar getdilər, sağollaşdılar, vidalaşdılar. Kəbənin onlar gedəndən sonra deyir, içində mən qaldım tək Əli qucağımda. Hər yer bağlı. Ondan sonra deyir, o yer ki ayrılmışdı, daxil olmuşdum, həmən yer yenə də ayrıldı. Çıxdım, gördüm Peyğəmbər dayanıb, Əlini aldı qucağına. Söz budur. Deyir, elə ki istədim mən Kəbədən çıxam, bu söz deyir, nida gəldi mənə. Mən o nidanı yadımda saxladım. O nə idi? Fətuba limən əhəbbəhu və ətaəhu. Deyir, nida buyurdu. Xoş o adamın halına ki Əlini sevir və onu itaət edir. Və veylun limən əbğəzəhu və əsahu. Vay olsun o insanlara ki ona ədavət eləyir və onun barəsində itaətsizlik eləyir. Deyir, bu hədisi də, bu cümləni də mən eşitdim, axirin sözdür ki, Kəbədən çıxanda bunu eşitdim. Əmirul müminin belə bir şəxsiyyətdir. Biz o şəxsiyyətin bu günləri məclisində iştirak edirik. Bu məclisi təşkil etmək, bu məclisdə iştirak etmək, bu məclisdə pul xərcləmək, onların hamısı Əmirul müminin məhəbbətinə görədir. O ki, Peyğəmbər dəfələrlə deyib ki, hubbu əliyyin iman və buğzuhu kufrun. Deyir, Peyğəmbər Əlinin barəsində cümlələr deyib, neçə cümlə diyorlar. Onların hər birisin, əgər bir xalq və bir ümmətə desəydilər, bəs eləyərdi. Şərafətdə bir ümmətə bəs ediyorlar, bir cümləsi. Biri budur, hubbu əliyyin iman və kufruhu boğzun. Hər kəs Əlini sevir, o məhəbbətin adı imandır. Və hər kəs onu ədavət eləyir, o ədavətin adı küfrüdür.